Nizami rayonunda ağır yol qəzası baş verib. Yol patrul xidməti avtomobili piyadanı vuraraq öldürüb. Kanal 13 AP istinadən xəbər verir ki, hadisə Heydər Əliyev prospektində qeydə alınıb. 1950-ci il təvəllüdlü Ağalarova Mirhəcər Miryağub qızı sürət həddi saatda 90 km olan prospektdə piyada üçün müəyyən edilməmiş hissədən keçərkən onu yol patrul xidmətinə məxsus 99YP358 dövlət nişanlı BMW markalı avtomobil vurub. Hadisəni törədən yol polis serjantı Əliyev Emil Güləsədoğlu yaralını 3 saylı şəhər klinik xəstəxanasına çatdırsa da ağır xəsarət alan qadın yolda dünyasını dəyişib. Faktla bağlı cinayət işi başlanılıb.